Çinlilər dövrümüzün bəlasına çevrilən plastik tullantılardan xilas olmağın yolunu tapıblar. Çinli alimlər içərisinə xüsusi bakteriyalar yerləşdirdikləri plastiklər hazırlayıblar. Həmin genetikası dəyişdirilmiş Bacillus stilus adlı bakteriyalar Lipaspec adlı plastiki parçalaya bilir. Kompost adlı təbii həll olma üsulu ilə torpağa qoyulan plastik 25-30 gün ərzində tamamilə yox olur. Laboratoriya şəraitində isə bu müddəti 6-7 günə qədər aşağı salmaq mümkündür. Bu yeni plastiklər normal plastiklər kimi güclüdür. İnsanlıq üçün təbiət üçün ümid verici bir icatdır.